Azərbaycanda helikopter qəzası ürəyimizi parçaladı Səlcuq Bayraqda. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Bugün Azərbaycanda baş verən helikopter qəzası ürəyimizi parçaladı. Can Azərbaycanın dərdini ürəkdən paylaşırıq. Kanal Az xəbər verir ki, bunları Türkiyənin Baykar Makini şirkətinin texniki direktoru Selçuk Bayraktar özünün Twitter səhifəsində yazıb. Şəhid olan qəhrəman hərbçilərimizin ruhu şad məkanı cənnət olsun. Yaralarımızın tezliklə sağalmasını arzuluyuram. Türk millətinin başı sağ olsun Selçuk Bayraktar sosial şəbəkə hesabında qeyd edib. Qeyd edək ki, dünən Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin Xızır rayonu ərazisində qəzaya uğraması nəticəsində 2 nəfər yaralanıb, 14 nəfər həlak olub. Faktla bağlı Baş Prokurorluq, Hərbi Prokurorluq və DSX-nın peşəkar əməkdaşlarının ibarət istintaq qrupu yaradılıb. Gorus-Qafan yolunda ermənilərin pastpatrol xidməti fəaliyyətə başladı. Dekabrın 1-dən Gorus-Qafan yolunda ermənilərin pastpatrol xidməti fəaliyyətə başlayıb. Konkret Az xəbər verir ki, bu barədə Erməni Diaspora Komitəsinin rəhbəri Rüstəm Badasiyan məlumat verib. O, hələ ki Azərbaycan maşınlarının postdan keçmədiyini bildirib. Görünən oldu ki, Ermənistan və İran maşınları Azərbaycan postlarından keçməyə məcburdur, Azərbaycanın postdan keçməyə ehtiyacı yoxdur. Güneyli soydaşlarımızdan Şuşa və digər şəhərlərin coğrafi adlarının təhrif edilməsinə etiraz. Güneyli gənclər Azərbaycan şəhərlərinin coğrafi adlarının təhrif edilməsinə etiraz ediblər. Konkret Az İran mediasına istinadla xəbər verir ki, Tehran bələdiyyəsinin prospekt və küçələrin Azərbaycan adlarını fars çadları dəyişməsinin ardınca Tehranda yaşayan bir qrup Güney Azərbaycanlı qeyrətli gənc bu siyasətə etiraz olaraq lövhələrdən fars adlarını silərək həmin küçənin divarına Azərbaycan adını yazıblar. Bu yaxınlarda Tehran bələdiyyəsi küçələrdən birinə Şuşa adını verib. Şuşa ermənilərin Qarabağdakı Şuşa şəhərini qoyduğu erməni adıdır. Azərbaycana qarşı açıq düşmənçilik məqsədi daşıyan bu təxribat addımına etiraz olaraq Tehranda yaşayan qeyrətli türk gəncləri şəhər bələdiyyəsinin divarına şanlı Azərbaycan adını həkk ediblər. Qeyd edək ki, İran hökuməti bir əsrə yaxındakı türkofobiya yerlərin və bölgələrin orijinal türk adlarının silinməsi siyasəti yürüdü və bu çirkin siyasətinə hələ də davam etdirir. Pul tökdük, Brüssel görüşü hazırladıq, Putin məhv etdi. Ermənistanın tarixi şansı var idi. Böyük işlər görülmüşdü, pullar tökülmüşdü, diasporumuzun əsas işi bundan ibarət idi. 15 dekabr Brüsseldə baş tutacaq sammitdə İlham Əliyev ilə Nikol Paşinyanın görüşü və bu zaman bəzi qərb ölkələrinin İrəvanın maraqlarını qoruması. Amma Vladimir Putin bütün planlarımızı alt-üst etdi. Axaraz xəbər verir ki, bu sözləri erməni siyasi şərhçi Ambarsum Kabanyan deyib. Onun sözlərinə əsasən bu plandan heç kəsin xəbəri yox idi, məfikçilik qoruna bilmədi. Kreml hər şeyi anladı və Soçi üçtərəfli görüşünü təşkil etdi. Soçidə isə Əliyev yenidən siyasi qələbə əldə etdi. Putin elə etdi ki, Brüssel görüşü formal xarakter daşıyacaq bir protokol görüşünə çevrildi. İrəvan bundan güclü zərbə ala bilməzdi. Maraqlısı da odur ki, Soçi görüşündə ictimaiyyətləşdirilməyən bir neçə məqam da öz həllini tapıb. Sözsüz ki, Bakı lehinə. İndi dediklərim Ermənistan ictimaiyyəti tərəfindən bir mənalı qarşılanmasa da deyəcəm. Günah Paşinyanda deyil, onun yerində kim olsaydı eyni ilə hərəkət edərdi. İnanın ki, bu həqiqətdir, deyə erməni ekspert qeyd edib. Oraltanda 146 Azərbaycanlını qətli yetirdilər Erdoğan. Təəssüf ki, Azərbaycanda helikopterin qəzaya uğraması nəticəsində 14 Azərbaycanlı qardaşımız şəhid olub, 2 nəfər yaralanıb. Mən də qardaşımız İlham Əliyevə başsağlığı verdim. Axaraz xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan ölkənin televiziya kanallarına müsahibəsində deyib. Cumhuriyet Xalq Partiyasını ittiham edən Erdoğan eseri dövründə imperiya əsarətindən qaçan Azərbaycanlıların həmin vaxt iqtidarda olan CHP rəsmiləri tərəfindən yenidən eseriyə geri qaytarıldığını qeyd edib. 146 Azərbaycanlı qardaşımız eserinin zülmündən qaçaraq Türkiyəyə sığınmışdır. Təəssüf ki, CHP rəhbərliyi onları Stalin əsgərlərinin ixtiyarına verdi. Azərbaycanlı qardaşlarımız Boraltan körpüsündən keçərkən qətlə yetirildilər. Türk əsgərlərini bizə onlara verməyin, öldürün deyiblər. CHP budur. 14 şəhidin içində adı İşçi Nəbiyev yazılan şəxs kimdir, gizli qəhrəman? Dünən baş verən qəzada adı İşçi Nəbiyev kimi keçən şəxsin kimliyi məlum olub. Yeni Sabah xəbər verir ki, həmin şəhidimiz təqaüddə olan polkovnik Nəbiyev Elçin Fikrət oğludur. O, Rayl Zayevin zamanında Azərbaycanın baş durmanı naviqasiyanın atası HİM və HİK baş qərargah rəisi olub. İlk və yeganə Azərbaycanlıdır ki, Rusiyanın MiG-31 qırıcı təyyarəsində uçuşlar həyata keçirib eseri zamanı. Sonra könüllü olaraq Azərbaycan ordusuna dönərək ön cəbhədə düşmənin koordinatlarını və atəş nöqtələrini artilleriya və aviasiyaya ötürüb.
Sonralar Mi-24 və Mi-8 helikopterinə Şturman kimi keçid alıb. 44 günlük 2-ci Qarabağ müharibəsində uğurlu əməliyyatların tərtibində müəlliflərdən ön cəbhədə məxfi qərargahda birbaşa iştirakı olan Azərbaycanın gizli qəhrəmanlarından biridir. Çox sadə, çox ağır və son dərəcə həm nəzəri, həm də praktiki cəhətdən peşəkar bir kadr olub. Qazaxıstan və Rusiya səfirləri Türk düşməni Mikoyanə həsr olunmuş tədbirdə. İrəvandakı Moskva Evi Moskva Mədəniyyət və İşgüzar Mərkəzinin və Ermənistan Elmlər Akademiyası Tarix İnstitutunun təşəbbüsü ilə eseri dövlət xadimi kimi təqdim edilən qatıdaşının xislətli. Azərbaycan və Türkiyənin ümumiyyətlə Türk xalqlarının mənfur düşməni Anastas Mikoyanın 126 illiyinə həsr olunmuş fotosərgi və elmi konferans keçirilib. Konkret Az xəbər verir ki, bu haqda erməni mediası məlumat yayıb. Təəssüfləndiricidir ki, tədbirdə Rusiya Federasiyasının Ermənistandakı fövqəladə və səlahiyyətli səfiri Sergey Kopurkinlə yanaşı Belarus Respublikasının Ermənistandakı fövqəladə və səlahiyyətli səfiri Aleksandr Konyuk və hətta Türk dövləti sayılan Qazaxıstan Respublikasının Ermənistandakı fövqəladə və səlahiyyətli səfiri Bolat İmanbay və digər şəxslər iştirak ediblər. Xatırladaq ki, Lenin, Stalin, Xruşov, Brejnev kimi SSR liderlərinin dövründə 54 il Mərkəzi Komitənin, 40 il isə siyasi büronun üzvü olmuş, 1964-1965-ci illərdə SSR Ali Soveti Rəyasət Heyətinin sədri kimi yüksək vəzifədə işləməyə nail olmuş Anastas Mikoyan istər gizli, istərsə də aşıq şəkildə daim erməni daşnaqlarına dəstək olub və keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin Ermənistanın tərkibinə verilməsi üçün əlindən gələn edib. Buna nail olmasa da o, əslində bütövlükdə Kəlbəcər rayonunun ərazisinə daxil olan Zod Qızıl yatağının əsas hissəsinin, eləcə də Laçın, Qubadlı, Qazax, Gədəbəy və s. ərazilərdə 1000 hektarlarla torpağın Ermənistana verilməsində böyük rol olub. Polis Xocavəndə keçmək istəyən 9 nəfəri saxladı. Xocavənd rayon polis şöbəsinin əməkdaşları rayon ərazisinə qanunsuz keçmək istəyən 9 nəfəri saxlayıb. Binin mətbuat xidmətinin Bərdə regional qrupundan Yeni Sabah Aza verilən məlumata görə rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində rayonun Dolanlar kəndi ərazisində 9 nəfər saxlanılıb. Yoxlamalar zamanı həmin şəxslərin rayon ərazisinə daxil olmaq üçün müvafiq icazələrinin olmadığı və buraya metal qalıqları yığmaq üçün gəldikləri müəyyən edilib. Faktla bağlı Xocavənd rayon polis şöbəsində araşdırma aparılıb. Mina və digər partlayıcı vasitələrin yaratdığı təhlükələri nəzərə alaraq vətəndaşlarımıza işğaldan azad edilmiş ərazilərə getməməyə belə səfərlərdən çəkinməyə çağırırıq. İkiyüzlülükdür Mariya Zaxarova Joe Bideni sərt tənqid etdi. ABŞ-ın dekabrda keçirmək niyyətində olduğu demokratiya uğrunda sammit ideyası təhlükəli və ikiyüzlülükdür. Konkret Astası istinadən xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova dekabrın 1-də keçirdiyi brifingdə bildirib. Onun sözlərinə görə tədbiri hansı dövlətin hansı formatda keçirməsinə deyil, onun ideyasına diqqət yetirmək lazımdır. İdeya yalnız ikiyüzlülüyə görə deyil, demokratiya, insan haqları qorunmayan dövlətlərin bunlardan danışması və bunları öyrətməyə cəhdi çox təhlükəlidir. Qeyd edək ki, dekabrın 9-10-da ABŞ prezidenti Joseph Biden təşəbbüsü ilə video formatda demokratiya uğrunda sammit keçiriləcək. Tədbirdə dövlətlərin liderləri, hüquq müdafiəçiləri və iş adamları iştirak edəcəklər. Ümumilikdə sammitə 110 dövlətin lideri dəvət edilib. Bu siyahıda Tayvan adasının adı olsa da Çin, Rusiya, Türkiyə və Misir kimi dövlətlərin adları yoxdur.